Bir daha salam bugünlere zaman bölməsindən davam edirik. Didi ilə sual verdikdə fiil tulsuz məsdər formasına qayıdır. O da D bəndindədir. İkincidə, the doctor says the patient soon varsa deməli gələcək zamandan söhbət gedir. O da B bəndindədir. If sevinç. Deməli if bağlayıcımız var. Burada bağlayıcıdan sonra gələn cümlə budaq cümlədir. Bilirik ki, budaq cümlə gələcək zamanda ola bilməz. Ona görə B, D, E variantlarını atıram. Cavabımız qalır A və C. Uzlaşmada isə indiki zamanla keçmiş zaman uzlaşmır. İndiki ya indiki zamanla ya da gələcəklə uzlaşdığına görə cavab A bəndi qalır. 4-də never. Never bizə bildirir ki, burada indiki zamandan söhbət gedəcək. O heç vaxt səhər yeməyində yumurta və pendir yemir. Deməli, bu artıq adət halını almış hərəkətdir. Bu zamanda biz işlədirik indiki qeyri-müəyyən zaman. Şey də üçüncü şəxsin təki olduğuna görə fiilin sonunda S olacaq. 5-də Susie's nephews. Aha, every summer. Hər yay. Deməli, bu da adət halını almış hərəkətdir. Bu zamanda sadə indiki zaman işlənilməlidir. Nephews cəm isim olduğuna görə feilin sonunda S olmayacaq. Cavabımız qalır D bəndi. 6-da At that time yesterday. Bu ifadəni biz işlədirdik keçmiş davam edici zamanda. O da was, were, üstə participle to. Students cəm isim olduğuna görə was yox, were planting olacaq. 7-də Do ilə sual verəndə yenə tulsuz məsdər forması, bu da B bəndindədir. 8-də did ilə yenə sual verilib, tulsuz məsdər formasını seçirik, help. 9-da made və everyday sözü var. Made üçüncü şəxsin təkindədir. Everyday isə bizə indiki qeyri-müəyyən zamanı göstərir. Üçüncü şəxsin təkində feilin sonuna S artırırıq, o da C bəndidir. 10-cuda While bağlayıcımız var. While-dan sonra keçmiş davam edici zaman işlənib. Uzlaşmada keçmiş zamanla keçmiş zamanlardan biri uzlaşır. Gəlin baxaq. Is hurting indiki davam edicidir. Will gələcəkdir. Has hurt indiki bitmiş zamandır. Hurts də indiki qeyri-müəyyən zamandır. Cavab qalır B bəndi. Hurt, hurt, hurt. Hər üç forması eyni olan fiildir. Deməli, burada varımızdır as soon as bağlayıcımız. As soon as də deməli, ya baş cümlə gələcək sadə zamanda, budaq cümlə indiki sadə zamanda olur. Ya da baş cümlə keçmiş zamanda, budaq cümlə də eyni ilə keçmiş sadə zamanda olur. İki gələcək zaman bir yerdə işlənməz. A, bəndə ona görə yanlışdır. Daha sonra got keçmiş zaman, let indiki zaman uzlaşmır bir-biri ilə. Budaq cümlədə gələcək zaman işlənməz. Ona görə deyibəndə yanlışdır. Y-də isə indiki bitmişlə keçmiş bitmiş bir-biri ilə uzlaşmaz. Cavab B bəndi qalır. Budaq cümləmiz indiki qeyri-müəyyən zaman, baş cümləmiz isə gələcək qeyri-müəyyən zamanda oldu. I am jobless. Mən işsizəm və now. İndiki davam edici zamanın göstəricisi. Hal-hazırda iş axtarıram. Ona görə 2 A bəndi olacaq. Don't leave the room until the boss. Okay. Until bağlayıcımız var. Burada isə don't bizə göstərir ki, cümlə indiki zamandadır. İndiki zamanla da uzlaşan indiki zamandır. Budaq cümlədə gələcək zaman işlənməz. Budaq cümlə qeyd edeyim ki, bağlayıcıdan sonra gələn zamandır. İndiki zamanla da indiki zaman uzlaşdığına görə A və B arasında qalırıq. Boss üçüncü şəxsin təki olduğuna görə feilin sonunda S olacaq. 4-də Next month, gələn ay, deməli gələcəkdən söhbət gedir, o da C bəndindədir. She is, aha, burada deməli, is sleeping indiki davam edici zamandır. Davam edici zamanda işlənən sözlərimiz now, at present və still-dir. Bu üç sözdən sadəcə still cümlənin ortasında işlənir. Qalanları əksərən cümlənin axırında ya da əvvəlində işlənə bilirlər. 6-da put the forks, knives and plates on the table if you... Aha, put indiki zamandırsa, wanted keçmiş zaman olmaz. If bağlayıcısından sonra budaq cümlədə gələcək zaman işlənməz. Want-dan sonra tullu fiil gəlməlidir. ING-li yox. You
You ilə feilin sonunda s olmaz. Cavabımız qalır ye bəndi. Getdi də. As soon as the wind storm. Aha, as soon as də uzlaşma belə idi. Ya baş cümlə gələcək sadə zaman, bu da indiki sadə zamanda, ya da hər iki tərəf keçmiş qeyri-müəyyən zamanda olacaqdı. Hər iki keçmiş qeyri-müəyyən zaman C bəndidir. A bəndində indiki ilə keçmiş uzlaşmır, B bəndində yenə indiki keçmiş uzlaşmır. İki gələcək bir variantda işlənə bilməz. Would ilə, yəni keçmişə nəzərin gələcəklə indiki zaman uzlaşmır. 8-də My grandpa will work in the field if it... Aha, deməli. Gələcək zamanları budaq cümlədə işlətmirik. Qaldıq C, D, Y arasında. It, itlə does işlənir. Don't yox, axı, üçüncü şəxsin təkidir. İndi mənaya baxaq. Mənim babam tarlada işləyəcək. Əgər yağış yağsa, yoxsa yağmasa, nə vaxt işləyəlik? Əlbəttə yağış yağmasa. Ona görə cavab Y bəndi. 9-da ego varsa avtomatik keçmiş sadə zamanı axtarırıq. O da C bəndi. 10-da in my youth life. Aha, cavanlığımda, yəni keçmiş zamandan söhbət gedir. Cavanlığımda həyat, life da üçüncü şəxsin təkidir deyə were yox, was işlənəcək. Amma burada görürük ki, keçmiş və indiki var. Bu necə olur? Birinci tərəfdəki bizim zaman bildirən sözümüz keçmiş zamanı bizə göstərir, amma now isə bizə indiki zamanı göstərir. Ona görə is işlədirik. Deyir ki, cavanlığımda həyat indiki kimi deyildi. Test 4-də gəldik. Thought feili keçmiş zamanı bildirir. Think feilinin keçmiş zaman formasıdır. Deməli, biz də keçmiş zamanlardan birini seçməliyik uzlaşmaya görə. A, C, Y-ni atdım. Qaldıq B və D arasında. No feili elə feildir ki, davam edici zamanda işlənə bilmir. Ona görə cavabımız qalır B bəndi. İkinci testdə I was sure that was varsa, deməli, keçmiş zamandır. Uzlaşmada da keçmiş zaman olmalıdır. Will gələcəkdir, can indikidir, are indikidir. Qaldıq B, Y arasında. You ilə də was işlənmir, were işlənir deyə cavabımız B olacaq. 3-də. Met keçmiş zamandır. Deməli, keçmişlə uzlaşan ilə keçmiş olacaq. D-ni atıram indiki davam edici, indiki sadə Y bəndi. Qaldıq A, B, C arasında. A ilə were işləməyəcək. Qaldıq A və C arasında. İndi gəlin mənaya baxaq. Mən evə gedəndə, evə gedərkən, dən ilə görüşdüm. Hərəkət davam edir. Mən evə gedə-gedə dənlə görüşmüşəm. Mən evə getdim dənlə görüşəndə yox. 4-də yenə as soon as-in qaydası. Keçmiş zamanla gələcək zaman uzlaşmaz. İki gələcək zaman bir yerdə işlənməz. Has come. İndiki bitmiş yox, indiki sadə olmalıdır as soon as-lə. Budaq cümlə. Ona görə cavabımız D qalır və as soon as-in hər iki tərəfi keçmiş qeyri-müəyyən olmalıdır. Bitmiş zaman ola bilməz. Burada bizim if bağlayıcımız var. If bağlayıcısında ya baş cümlə gələcək sadə zamanda, budaq cümlə indiki sadə zamanda olur. Ya da baş cümlə keçmişə nəzərən gələcək zamanda, budaq cümlə keçmiş sadə zamanda olur. Burada hər ikisi keçmişə nəzərən gələcəkdir deyə A bəndini atıram. İndiki zamanla keçmiş zaman uzlaşmır, gələcəklə keçmiş uzlaşmır və iki gələcək bir yerdə işlənmir. Ona görə cavabımız qalır D bəndi. We arrived. When we arrived. When bağlayıcımız var zaman. Budaq cümləsidir. Arrived isə keçmiş zamanı göstərir. Deməli, bizə lazımdır keçmiş zaman. O da was watching. Bu gələcək zamandadır. Watch indiki qeyri-müəyyən zamandır. Watch is indiki qeyri-müəyyəndir. Bu isə indiki davam edicidir. Cavab qaldı A. 7-də last year. Yəni, keçən il bacımın 6 yaşı var idi. Deməli, was-u götürəcəyik. Amma now. İndi isə onun 7 yaşı var. Bura isə indiki zamanı bizə göstərir. Now sözünə görə cavab A bəndi. 8-də. We shall go to the museum. Shall bizə göstərdi ki, gələcək zamandır.
Evri yiyen işlədir, indiki geri müəyyən zamanda. Already bitmiş zamanda. Once a week, həftədə bir dəfə adət almış hərəkətləri göstər, indiki geri müəyyən zamanda. Last isə keçmiş zamanda işlənir, cavab qaldı, de, bəndi, 3 gündən sonra. Yəni, gələcək. Daha 9-da evriyə var. Evriyə indiki qeyri-müəyyən zamanda işlədilir. İndiki qeyri-müəyyən zamanda da do və dazlıq sual veririk. Student sözü cəmdə olduğuna görə dazları atırıq. Cavab qaldı. C, bəndi. Onda isə as soon as-in qaydasını yenə yadımıza salaq. Keçmiş indiki olmaz. Gələcək keçmiş olmaz. Came keçmiş zamanda yenə gələcək keçmiş olmayacaq. Yine keçmiş indiki olmaz. Cavab qaldı. D, bəndi. Baş cümlə gələcək sadə zaman. Budaq cümlədə indiki qeyri-müəyyən zamanda. Gəldik test 5-ə. 3 years ago. Ego keçmiş zamanda. Keçmiş zamanda da meet fiilinin keçmiş zaman forması met işlənəcək. Did ilə sual verdikdə to-suz məsdər formasına qayıdır fiilimiz. O da C bəndində. 3-də. Next day. Gələn gün, sabahsı gün, yəni bu gələcək zamanı göstərir. My parents də üçüncü şəxsin cəmi olduğuna görə will go olacaq. Şəli birinci şəxslərdən işlədirdik. 4-də You will catch the train if you... Aha, will catch. Gələcək zaman ancaq uzlaşır indiki sadə zamanla. O da leave-dir. Əgər saat 4-də evdən çıxsan, qatara çatacaqsan. 5-də as soon as the driver he stopped the car. Stopped. Yəni keçmiş zamanı göstərir. As soon as-də də hər iki tərəf keçmiş qeyri-müəyyən zamanda olurdu qaydaya görə. O da D bəndindədir. 6-da now varsa bizə göstərir indiki davam edici zamanı. Jane üçüncü şəxsin təkidi is drinking və everyday adət halını almış hərəkəti göstərir, yəni indiki zamanda işlənir. Ona görə cavab A bəndi qalır. 7-də let's stay at home, gəlin evdə qalaq. Deməli, now var cümlənin axırında, ona görə indiki davam edici, bu da D bəndindədir. 8-də by the time. By the time, by ilə olan ifadələr bitmiş zamanlarda işlənir. Came keçmiş zamanda olduğuna görə keçmiş bitmiş zaman işlədəcəyi, bu da had prepared. B bəndi. 9-da soon gələcək zamanı bildirir. Onda 1 olacaq C. 2-də yet bitmiş zamanlarda işlənir. 2-yə qoyacağıq A. 3-də isə qaldı nə? At the moment indiki davam edici zamanı göstərir. 3-ə də B bəndi. O da oldu. Cavabımız Y. 10-da look. Look, listen kimi nidalarla başlayan cümlələr indiki davam edici zamanı göstərir. Swim üçüncü şəxsin tekində olduğuna görə is swimming olacaq, are swimming yox.